Mart'ın 26'sında ticaret merkezlerinin birinde yangın baş vermiştir. Hoşbeklikten insan etkisi olmamıştır. Ancak o ticaret merkezinde çalışan insanlara maddi ziyan değmiştir. Yangının sebepleri araştırılır ve bugün ilkin malumat verilecektir. Ve eminim ki tam araştırılacaktır. Aynı zamanda biz sahipkarların problemlerini halletmeliyiz. Onlar öz iş yerlerini itiripler, öz emlakını itiripler. Onlara maddi ziyan deyip, bazıları borç alıp ve orada malları satışa çıkarıblar. Ona göre elbette ki biz bu insanlara devlet olarak öz desteğimizi göstereceğiz. Dünen Nizami Rayon İcra Hakimiyyətində sahibkarlarla görüş geçirilip, bugün səhər ikinci görüş geçirilip ve onlara deyilip ki, devlet onlara destek gösterecek, yardım gösterecektir. Böyle hadiseler baş verir ve elbette ki sebepler tam araştırılmalıdır ve operatif olarak devlet sahibkarlara öz maddi yardımını göstermelidir. İktisadiyat Nazirliği ticaret merkezinde çalışan sahibkarlarla bir görüşmelidir. Onların problemlerini dinlemelidir ve onlara destek göstermelidir. Maliye Nazirliği operatif olarak, ilkin olarak maliye vesayeti ayırmalıdır ki, sahibkarlara bu vesayetin verilmesi temin edilsin. Bununla beraber İktisadiyyat Nazirliği, Vergiler Nazirliği, Dövlət Gömrük Komitesi yanmış malların kıymetini sahibkarlarla birlikte araştırılmalıdır, aydınlaştırılmalıdır ve bizde dəqiq məlumat bu meseleyle bağlı olmalıdır. Adeten inkişaf etmiş ülkelerde böyle hadiseler baş verdikdə, burada bütün maliye yükünü sigorta şirketleri özlerine götürür. Bütün mallar sigortalanır. Ancak əfsuslar olsun ki, Azerbaycan'da sigorta sahasında boşluklar var. Ve bir çox hallarda biz bunu görürük. Mesela bu yakınlarda Şamaxı, İsmaillı, Aksu rayonlarında baş vermiş zəlzələ nəticəsində minlərlə evə ziyan dəyib və heç bir ev sigortalanmayıb. Və təbii ki, dövlət öz dəstəyini göstərir və göstərməlidir. Və artıq evlərin tikintisi başlamışdır və bu ayın əvvəlində birinci evlərin vətəndaşlara təqdim etmə mərasimi keçirilmişdir. Bütövlükdə sahibkarlara məsləhət görülür ki, onlar öz əmlakını sığortalasınlar və belə olan halda tam əmin ola bilərlər ki, bədbəxt hadisə baş verdikdə onların əmlakı batmayacaq. Azərbaycan çox güclü sosial siyasət aparır. Bu siyasət özünü müxtəlif sahələrdə büruzə verir. Bildiyiniz kimi, bu ilin əvvəlində çox ciddi və böyük sosial paket təsdiqləndi və sosial təşəbbüslər nəticəsində 3 milyondan çox insan bu proqramla əhatə olunur və deyə bilərəm ki, dünyada belə bir təşəbbüsün bənzəri yoxdur. Təbii fəlakət nəticəsində, zəlzələ, daşqın nəticəsində hər zaman vətəndaşın yanında ilk olan dövlətdir. Və bu bizim siyasətimizdir. Biz bu siyasətə sadiqik və bunu aparacaq bütün sahələrdə. Ona görə baş vermiş yangınla bağlı əlbəttə ki, ilk növbədə biz burada əziyyət çəkən, maddi ziyan dəyən sahibkarların vəziyyətini başa düşməliyik, onlara köməklik göstərməliyik və göstərəcəyik. Məsələni tam araşdırıb təklifləri vermək üçün komissiya yaradılacaq. Əlbəttə ki, komissiya bir müddət işləyəcək
Ancak biz operatif olarak sahibkarlara ilkin mərhələdə maddi dəstək göstərməliyik ki, onlar bu vəziyyətdən çıxa bilsinlər. Və gələcəkdə onları işlə təmin etmək üçün müvafiq addımlar atılacaq. O ki, qaldı ticarət mərkəzinin sahibkarlarının fəaliyyətinə, əlbəttə ki, onlar dövlət tərəfindən sahibkarlara veriləcək məbləğin ödənilməsini tam təmin etməlidirlər və edəcəklər. Ancaq nəzərə alsaq ki, biz istəyirik ki, məsələ tezliklə öz həllini tapsın, bu məqsədlə, yenə də dediyim kimi, dövlət dərhal öz dəstəyini göstərməlidir.